Salam əziz tələbələrim və hörmətli ADA TV izləyicilərim. Mənim bugünkü mühazirəm alkenlər mövzusudur. Yəni, doymamış karbohidrogenlər, etilin sırası karbohidrogenlər və yaxud da ki, olefinlər. Bugünkü mühazirəmiz təkcə şərabçılıq birinci kurs ixtisası üçün tələbələr üçün deyil, həmçinin birinci kursda kimya bir keçən bütün tələbələr bugünkü mühazirəmi dinləyə bilərlər. Biz keçən dərsimizdə sizinlə doymuş karbohidrogenlər haqqında, onların kimyəvi xassiyyələri haqqında və yaxud fiziki xassiyyələri haqqında, onların tətbiq sahələri haqqında geniş məlumat aldıq. Bugünkü dərsimiz isə doymamış karbohidrogenlərdir. Bu karbohidrogenlərə keçməmişdən öncə planla tanış olaq. Birinci, alkenlər, onların homoloji sırası, elektron quruluşu, adlanması və izomerliyi. Sonra onların alkenlərin alınma üsullarıdır, onların fiziki və kimyəvi xassiyyələri və sonda isə tətbiq sahələridir və yaxud da ki, aqrar sahədə alkenlərin rolu. Alkenlər nələrdir? Hansı üzvi birləşmələrə alkenlər deyirik? Biz sizinlə keçən dərsimizdə doymuş karbohidrogenlərlə tanış olarkən, əgər yadınızdadırsa, doymuş karbohidrogenlərin açıq zəncirində bütün karbon atomları arasında təhqiqat rabitə əmələ gəlirdi. Amma doymamış karbohidrogenlərdə isə, etilin sırası karbohidrogenlərdə isə təhqiqat rabitədən başqa molekulada İki qat rabitəli birləşmələr də var. Ona görə də deyirik ki, alkenlər də həmçinin açıq zəncirdə birləşmələrdir. Onların molekulasında təhqiqat rabitədən başqa, yəni karbon-karbon arasındakı təhqiqat rabitədən başqa, karbon və karbon arasında iki qat rabitədə əmələ gəlir. Əgər yadınızdadırsa, biz keçən dərsimizdə doymuş karbohidrogenlər haqqında məlumat almamışdan öncə onların homoloji sırası ilə tanış olduq. Bu homoloji sıranı yaratmaq üçün biz ilk növbədə onların ümumi formunu yazdıq. CN H2N + 2. N böyük bərabərdir 1-dən və bu disturdan istifadə etməklə biz doymuş karbohidrogenlərin homoloji sırasını yaratdıq. Doymamış karbohidrogenlərin homoloji sırasını yaratmaq üçün CNH2N N böyükdür, bərabərdir 2-dən. Bu disturdan istifadə edərək biz həmin alkenlərin və yaxud da ki, etilən sırası karbohidrogenlərin homoloji sırasını yaradırıq. Bu homoloji sıranı yaradarkən, əgər bu slayda fikir versək, bu zaman biz hər hansı bir doymamış karbohidrogenin formulunu alırıq. Bu zaman həmin bu formulları oxumaq üçün doymuş karbohidrogenlərin, əgər yadınızdadırsa da, demək əvvəldən 5-ə qədər olan karbon atomları, yəni 4-ə qədər olan karbon atomları tarixi adlarla adlandırılmışdır. Amma 5-dən sonra gələn karbon atomları isə bunlar hər biri Yunan rəqəmlərinin sonuna an şəkilçisi əlavə edilməklə adlandırılmışdır. Məsələn, pentan, heksan, oktan və s. Doymamış karbohidrogenləri, yəni etilən sırası karbohidrogenləri adlandırmaq üçün onların sonundakı an şəkilçisi N və yaxud da ki, ilən şəkilçisi ilə əvəz olunaraq adlandırılır. Və ya məsələn, eten, propen və yaxud da ki, etilen, proplen, butilen və s. ilə adlandırmaq olar. Demək, biz doymuş karbohidrogenləri keçərkən dedik ki, karbon və karbon atomu arasında bir qat rabitə, yəni ki, sigma rabitəsi var. Amma doymamış karbohidrogenlərdə isə iki qat rabitə, biri sigma, digəri isə pi rabitədir. Görək, həmin bu sigma və pi rabitələri necə yaranır? Bunların əgər yaranmasına biz nəzər salsaq, bu zaman görərik ki, siz qeyri-üzvi kimya bölməsindən bəhsini keçdikdə öyrəndiniz ki, hər hansı bir element atomu, digər element atomu ilə kimyəvi əlaqəni yaradarkən, bu zaman xarici energetik səviyyədə yerləşən elektronlardan istifadə edir. Həmçinin də burada karbon atomunun xarici energetik təbəqəsində bilirsiniz ki, əgər biz həmin bu karbon atomunu həyəcanlandırmasaq, bu zaman o heç bir element atomu ilə kimyəvi əlaqəni yarada bilmir. Biz ilk növbədə onu həyəcanlandırırıq, yəni ona hər hansı, necə deyim, bir katalizatorla mı, temperaturla mı təsir edirik. Bu zaman karbon atomu həyəcanlanır və onun xarici energetik təbəqəsindəki elektronlar təkləşir və təkləşərək bir dənə sigma və 3 dənə pi orbitalını əmələ gətirir. Həmin bu bir dənə S orbitalını və 3 dənə pi orbitalını əmələ gətirir. Bu orbitalları əmələ gətirərkən bu zaman karbon atomu
Məsələn, əgər doymuş karbidrogenləri yadınıza salsaq, bu əgər yadınızdadırsa, biz dedik ki, doymuş karbidrogenlərin hər biri SP3 hibrid orbitalını əmələ gətirir. Amma doymamışlar isə SP2 hibrid orbitalını əmələ gətirir. Nəyə görə biz deyirik ki, doymuş karbidrogenlər SP3 hibrid orbitalını əmələ gətirirlər? Çünki adından da məlum olduğu kimi karbon atomu doymuşdur. Yəni, onun bir S və 3P orbitalı hər hansı bir əlaqədə iştirak edir, hibridləşmədə iştirak edir. Ona görə də SP3 hibrid orbitalını əmələ gətirir. Amma doymamışlarda isə, etilən sırası karbidrogenlərdə isə yalnız S və 2 dənə pi orbitalı hibridləşmədə iştirak edir. Yalnız bir dənə pi orbitalı qalır ki, həmin bu pi orbitalı da bir-biri ilə hibrid orbitalını əmələ gətirir və demək, sigma rabitəsinin əmələ gəldiyi müstəviyə perpendikulyar şəkildə yerləşir. Ona görə də etilen sırası karbidrogenlər SP2 hibrid orbitalına malikdir. Bundan başqa, bunlarda iki qat rabitə əmələ gəlir. Birinci sigma rabitəsi, yəni dözümlü sigma rabitəsi, ikinci isə dözümsüz pi rabitəsi əmələ gəlir. Bundan başqa, demək, burada karbon-karbon atomu arasında iki qat rabitə yaranır. Bu iki qat rabitənin uzunluğu bir qat rabitənin uzunluğuna nisbətən qısa olur. Doymuş karbidrogenlərdə, yəni karbon-karbon arasındakı bir qat rabitədə bu zaman rabitənin uzunluğu 0,54 nanometrə bərabərdir, amma iki qat rabitələrdə isə rabitənin uzunluğu 0,34 nanometrə bərabər olur. Bu formaya əgər nəzər salsaq, bu zaman görürük ki, etilenin quruluş formulu, yəni onun orbitallarının hibrid orbitalı düzbucaqlı üçbucaq şəklindədir. Bundan başqa, burada əmələ gələn bu sigma rabitələrinin arasındakı bucaq isə 120 dərəcəyə bərabərdir. Sonra, doymuş karbohidrogenlərə əgər nəzər salsaq, yadımıza salsaq, yadınızdadırsa, dedik ki, onların hər hansı bir homologunun və yaxud da ki, homoloji sıradan hər hansı bir nümayəndəsini götürsək, yəni o, məsələn, metanı götürsək, metanın əgər biz bir dənə hidrogenini xaric etsək, bu zaman metil radikalı əmələ gəlir. Həmçinin də bu xasiyyət doymamış karbidrogenlərdə, yəni etilen sırası karbidrogenlərdə də özünü biruzə verir. Məsələn, burada verilibdir etilen. Etilendən bir hidrogen çıxardırıq, bu zaman etilenin vinil radikalı və yaxud da ki, etenil radikalı əmələ gəlir. Və yaxud da ki, burada verilib propilen. Propilendən də yenə bir hidrogen xaric edirik, bu zaman onun allil və yaxud da ki, propen 2 il radikalı əmələ gəlir. 2 il, məsələn, biz nəyə görə deyirik? Əgər yadınızdadırsa da biz doymuş karbidrogenləri adlandırarkən, biz demişdik ki, beynəlxalq üsulla adlandırmada biz onları nömrəliyirik. Həmçinin də radikalı biz nömrəliyirik, yalnız hidrogen xaric olan karbon atomundan. Ona görə də iki qat rabitə ikinci karbon atomuna birləşdiyinə görə biz onu propen 2 illə adlandırırıq. Sonra bu aşağıda gördüyünüz formulada yenə həmçinin propenilin nədir? Quruluş formuludur, sadəcə olaraq biz burada onu radikal şəklində, yəni şaxəli şəkildə yazmışıq. Ona görə də onu biz adlandırırıq izopropenil və yaxud da ki, bir metil etenil, yəni birinci karbon atomuna radikal, metil radikalı birləşdiyinə görə bir metil etenil kimi adlandırırıq. Həmçinin də bu slaytda mən yenə burada S və P orbitalların hibridləşməsini göstərmişəm. Bundan başqa, demək, bax, burada nəzər salsanız görərsiniz ki, karbon və karbon arasındakı məsafə doymuş karbohidrogenlərə nisbətən qısalmışdır. Yəni 0,134 nanometrə çatmışdır. Bundan başqa gəlir həmin bu karbohidrogenlərin adlandırılması. Keçən dərsimizdən mən geniş məlumat vermişdim və yaxud da ki, üzvi kimyanın birinci bölməsində, yəni üzvi kimya nəyi öyrənir, izomerlik hadisəsi nədir, yəni ki, bu bölmədən bəhs edərkən mən adlanmadan çox geniş danışmışdım, yəqin ki, yadınızdadır. Yəni, əsasən üzvi birləşmələrin adlanması ən çox beynəlxalq üsulla adlandırmadan gedir. Nəyə görə? Çünki bizim elə üzvi birləşmələrimiz var ki, onların zəncirinin uzunluğu və yaxud da ki, şaxəsinin uzunluğu daha genişdir, daha böyükdür. Yəni, onları adlandırmaq üçün ən yaxşı üsul beynəlxalq üsuldur. Beynəlxalq üsulu izah etməmişdən öncə səmərəli üsul haqqında qısa məlumat verək. Yəni, birinci səmərəli üsul, yəni rasional adlandırma. Bu üsulla adlandırmada ilk öncə
Doymuş karbidrogenlerdeki an şəkilçisi ilin şəkilçisi ilə əvəz olunur. Bundan başqa, həmçinin də bir bizə verilən hər hansı bir birləşməyə, məsələn burada bir karbohidrogen hər hansı bir üzvi birləşmə verilibdir və bu üzvi birləşmədə hər bax bu iki qat rabitə birləşən karbon atomlarına biz etilen kimi baxırıq. Yəni, hər hansı bir zəncir, necə bir uzun zəncir verilirsə verilsin, biz burada iki qat rabitə birləşən karbon atomlarına bir etilen radikalı kimi fikir veririk. Buna görə də biz bunu oxuyuruq. Buna birləşən radikalın adını deyirik, yəni metil radikalıdır. Ona görə oxuyuruq metil etilen və yaxud da ki dimetil etilen. Bu simmetrik şəkildə yazılmış dimetil etilenin quruluş formuludur. Biz əgər bunu şaxələndirsək, bu zaman yenə bunu oxuyuruq. Dimetil etilen. Və yaxud da ki, əgər biz həmin bu etilen qrupuna 4 dənə radikal birləşdirsək, bu zaman biz həmin o 4 dənə radikalı onda oxuyuruq. Biz tetrametil etilen. Və yəni bu şəkildə biz oxuyuruq. Əgər biz burada başqa bir radikallardan da və yaxud da ki, başqa bir uzun zəncirli, necə deyim, üzvü birləşmə lərdən də istifadə etsək, bu zaman onları oxumaq olar. Yəni, səmərəli üsulla oxuya bilərik. Məsələn, götürək CH3, CH2, CH3. Biz demək dedik ki, iki qat rabitə birləşən karbon atomlarına biz etilen qrupu kimi baxırıq və ətrafdakıları isə müəyyən radikallar kimi nəzər salırıq. Əgər biz bunlara radikallar kimi baxsaq, bu zaman biz keçən dərsimizdə mən onu sizə izah etmişdim ki, radikallar əgər birləşmədə, yəni zəncirdə halogen yoxdursa və yaxud da ki, başqa turşu qalıqları yoxdursa, bu zaman radikallar. Nən böyüyünə doğru biz oxumağa başlayırıq. Ona görə birinci növbədə biz metil radikalının adını çəkirik. Yəni metil, etil, etilin radikallarla biz oxuyuruq. Amma bizim elə uzun zəncirlərimiz var ki, biz həmin o uzun zəncirlərin içərisində, məsələn etileni biz etilen kimi qəbul edə bilmirik. Yəni bu bizim üçün müəyyən çətinliklər törədir. Ona görə də ən yaxşı üsul beynəlxalq üsulla adlandırmaq üsuludur. Yəni bütün dünya, bütün üzvi birləşmələri beynəlxalq üsulla adlandırırlar ki, beynəlxalq üsul həm səmərəli, həm də ən asan bir üsuldur ki, necə bir uzun zəncirli və yaxud şaxəli zəncirli üzvi birləşmələr olursa olsun, biz həmin o birləşmələri beynəlxalq üsulla adlandıra bilərik. Məsələn, burada bir birləşmə verilmişdir. Yəni, hər hansı bir, necə deyim, üzvi birləşmə verilmişdir. Həmin bu üzvi birləşməni biz oxumaq üçün, biz keçən dərsimizdən, yəni doymuş karbidrogenlərin adlandırma bölməsini keçməmişdən öncə beynəlxalq üsulun öz qaydalarını öyrənmişdik ki, birinci növbədə nə edirik? Birinci növbədə bizə verilən üzvi birləşmənin içərisində biz uzun zəncir seçirik. Etilen sırası karbidrogenlərdə fərq nədir? Əgər yadınızdadırsa, doymuş karbidrogenlərdə heç bir fərq yox idi. Yəni, orada bütün karbon və karbon atomları arasındakı əlaqələrin hər biri tək olduğuna görə, biz orada uzun zənciri seçirdik, sonra isə radikalları seçirdik. Amma etilen sırası karbidrogenlərdə fərq nədədir? İlk növbədə biz uzun zənciri seçərkən elə bir uzun zəncir seçməliyik ki, iki qat rabitə mütləq həmin zəncirin içərisində olsun. Sonra uzun zənciri seçdikdən sonra biz başlayırıq. Əgər yadınızdadırsa, doymuş karbidrogenləri nömrələdikdə biz həmişə radikal hansı karbon atomuna yaxındırsa həmin karbon atomundan başlayırdıq nömrələməyə. Amma etilen sırası karbidrogenlərdə isə iki qat rabitə hansı karbon atomuna daha yaxındırsa da həmin karbon atomundan başlayırıq nömrələməyə. Nömrələdikdən sonra başlayırıq radikalın birləşdiyi karbon atomunun nömrəsini qeyd edirik. Nömrəsini qeyd etdikdən sonra biz həmin radikalın adını çəkirik və zəncirdə olan karbon atomunun demək, sayına uyğun gələn doymuş karbidrogenin adı deyilir və sondakı an şəkilçisi ilin və yaxud da ki en şəkilçisi ilə əvəz olunur. Məsələn, əgər biz bu verilmiş birləşməni oxumaq üçün nömrələdik, nömrələdikdən sonra əgər görürsünüzsə də, demək, burada 4-cü karbon atomuna metil radikalı birləşibdir. Birləşmiş metil radikalın adını deyirik. Demək 4 metil, sonra 5 dənə karbon atomu olduğuna görə pentan, en şəkilçisi ilə əvəz olunur. Penten
2, 2'deki 2 qat rabitə 2-ci karbon atomunda başlamışdır. Sonra digər bir birləşmə verilmişdir. Həmin bu birləşmə, üzvi birləşmə şaxəli şəkildədir. Biz bu zaman şaxəli şəkildə verilmiş birləşmədə radikalı, necə deyim, görsəz, uzun zəncirdən biz radikalı seçib ayırmışıq, amma uzun zənciri isə şaxə şəklində seçmişik. Şaxə şəkildə seçdikdən sonra başlayırıq nömrələməyə. Nömrələdikdən sonra radikalın birləşdiyi karbon atomunun nömrəsi deyilir və radikalın adı deyilir. Yəni, 2 etil, etil radikalı olduğuna görə və 5 dənə karbon atomu olduğuna görə penten 2. Çünki 2 qat rabitə 2-ci karbon atomundan başlanmışdır. Sonra, əgər biz radikalların sayını artırsaq, yenə həmin qaydada oxuyuruq, yəni 3-cü və 4-cü karbon atomuna metil radikalı birləşdiyinə görə 3-4 dimetil, yəni 2 dənə metil qrupu olduğuna görə dimetil heksen 2. Bu cür şəkildə biz oxumuşuq. Bundan başqa, əgər digər karbohidrogenlərə də, yəni beynəlxalq üsulla, adlandırma üsulunda bizə necə uzun zəncirli və şaxəli üzvi birləşmələr verilsə də, biz həmin o üzvi birləşmələri bu şəkildə asanlıqla oxuyub onu adlandıra bilərik. Məsələn, burada bunu oxumaq üçün 3 metil penten 1, çünki birinci karbon atomundan 2 qat rabitə başlayıbdır. Sonraki 2 etil, yəni ikinci karbon atomunda, yox əstəfirullah bağışlayın, dördüncü karbon atomuna, dördüncü karbon atomuna etil radikalı birləşdiyinə görə 4 etil, 8 dənə karbon atomu o zəncirdə olduğuna görə okten 2, yəni 2 qat rabitə ikinci karbon atomunda yerləşmişdir. Bundan başqa, düzdür, biz auditoriyada, indi mən burada həmin o zəncirlərin, yəni üzvi birləşmələrin sonuna adlarını, bəzilərini qeyd etmişəm, amma biz auditoriyada həmin bu adlanmanı tələbələrin köməkliyi ilə aparırdıq, yəni onların köməkliyi ilə biz adlandırırdıq. Bugünləri, demək, adlanmanı, məsələn, belə bir üzvi birləşmə verilmişdir. Məsələn, görürsünüz, ikisi də 5 karbonlu, karbonlu uzun zəncirdir. Sadəcə olaraq biri penten 1, biri isə penten 2 ilə adlandırılmışdır. Burada nəyə görə? Fərq nədədir? Yəni, 2 qat rabitə hansı karbon atomuna yerləşmişdirsə, başlamışdırsa, sonda biz həmin karbon atomunun nömrəsini qeyd edirik. Yəni, penten 1, penten 2, birinci karbon atomunda 2 qat rabitə var, burada isə ikinci karbon atomundan başlamışdır. Sonra, digər bir birləşməmizi adlandırmaq üçün demək, istifadə edirik, yenə nömrəliyirik. Nömrələdikdən sonra radikalın adı deyilir. 3 metil, 2 metil, buten 2. Sonra burada əgər bu birləşməyə fikir versəz, burada radikaldan əlavə həmçinin halogenli birləşmə var. Bayaqları vurguladım ki, ilk öncə biz halogenli birləşmənin adını qeyd edirik. Yəni 1 və 3 dixlor, 2 metil, propen 1. Bu formada biz hər hansı bir üzvi birləşməni oxuya bilərik. Məsələn, burada verilən 3 dənə üzvi birləşməni oxumaq üçün yenə ilk növbədə, birinci növbədə onları nə edirik, nömrəliyirik, nömrələdikdən sonra radikalları oxuyuruq. Yəni, ikinci və beşinci karbon atomuna radikallar birləşdiyinə görə biz bunu belə adlandırırıq. 2 dimetil, yəni 2-5 dimetil, 6 dənə karbon atomu olduğuna görə heksen 2, ikinci karbon atomunda 2 qat rabitə yerləşir. Bu da həmçinin heksenin formuludur. Biz indi izomerlik hadisəsini izah edərkən, qabaqdadır o slaydımız, izomerlik hadisəsini izah edərkən, yəni hər hansı bir doymuş karbohidrogenin, əsasən, məsələn, yüksək molekulalı karbohidrogenlərin izomerləri var ki, onlar, demək, N sayda izomerləri əmələ gətirmək mümkündür. Həmçinin də burada heksen verilibdir. Heksenin bu izomeridir. Yalnız burada cis formada yerləşən izomeri verilmişdir ki, bu cis formada yerləşən izomer, yəni ki, hidrogen atomları eyni müstəvidə yerləşdiyinə görə cis formada yerləşmişdir. Digər bir karbon atomumuzu isə adlandırmaq üçün, yəni üçüncü variantda verilən üzvi birləşməmizi adlandırmaq üçün yenə biz uzun zənciri seçirik. Uzun zənciri seçdikdən sonra onun nömrəliyirik. 2 qat rabitə həmin uzun zəncirin daxilində olmaq şərti ilə. Nömrələdikdən sonra radikala, demək, birləşdiyi karbon atomunun nömrəsini deyirik. Yəni, radikal birləşibdir 3-cü karbon atomuna və 2-ci karbon atomuna. Ona görə 1-ci balacadan başlayırıq. 3 metil, 2 etil,
5 tane karbon atomu olduğuna göre pentin 1, 2 kat rabite 1. karbon atomundan başlamıştır. Ve beləliklə biz, məsələn, bizə verilən və yaxud da ki, testdə olan və yaxud da ki, məsələn, kiminsə adlandırmaqda bir çətinlik çəkərsə də, bizə müraciət edərsə də, ən yaxşı, necə deyim, onu başa salma üsulu beynəlxalq üsulla adlandırma üsuludur ki, ən demək yaxşı, səmərəli üsullardan biridir. Sonra gəlir izomerlik. Biz üzvi kimya bəhsini keçərkən, yəni ilk növbədə, ilk dərsimizdə üzvi kimya bölməsindən bəhs edərkən, əgər yadınızdadırsa da, mən sizə izomerlik hadisəsi haqqında geniş məlumat vermişdim. Yəni ki, elə üzvi birləşmələr var ki, onlara, əgər necə deyim, quruluşuna nəzər salsaq, onların molekul kütləsinə nəzər salsaq, görürük ki, karbonların sayı eyni, hidrogenin sayı eyni, molekul kütləsi eyni, amma müxtəlif xassələr göstərirlər. Bu zaman alimlərin qarşısına belə bir necə deyim fikir yürüdürlər, belə məqsədlər qoyurlar ki, bəs bu necə olur ki, molekulu eynidir, eyni kütləyə malikdir, amma quruluşu müxtəlifdir və müəyyən fiziki, kimyəvi, müxtəlif fiziki, kimyəvi xassələr göstərirlər. Və burada məlum oldu ki, molekul kütləsi eyni, amma quruluşu və fiziki, nə deyək, kimyəvi xassələri müxtəlif olan maddələrə izomerlər deyilir. Həmçinin də bütün üzvi birləşmələrin izomer vardır. Demək, nədir, alkanlarda olduğu kimi alkenlərin də izomerləri var ki, bunlar əsasən butendən başlayır. Bunlarda da izomerlik hadisəsi birinci gəlir quruluş izomerliyi. Quruluş izomerliyin özü də bir neçə yerə bölünür, yəni üç yerə bölünür. Birinci gəlir karbon zəncirinin quruluşuna görə, yəni karbon zəncirinin düzlüşünə görə izomerlik. İkinci gəlir iki qat əlaqənin yerləşməsinə görə, yəni iki qat əlaqə istər birinci karbonda yerləşsin, istər ikinci, üçüncü, dördüncü karbonda yerləşərək, yəni öz yerini dəyişməklə həmin molekulada, həmin üzvi birləşmədə müxtəlif fiziki və kimyəvi xassələr göstərmə qabiliyyətinə malikdir. Sonra gəlir üçüncü siniflər arası izomerlik. Siniflər arası izomerlik nədir? Məsələn, biz əgər bunun quruluşunu yazırıq, məsələn, açıq quruluşunu yazırıq, açıq quruluşunu yazdıqda bu zaman baxırıq ki, bu hər hansı, necə deyim, məsələn, karbonun da sayı eynidir, hidrogenin də sayı eynidir, açıq quruluşda yazılıbdır və burada iki qat rabitə var, bu doymamış karbidrogendir. Amma bir də baxırsan ki, həmin bu eyni sayda karbonu və hidrogeni biz siklik quruluşa salırıq. Bu zaman necə olur? Demək, atsiklik quruluş tisiklik quruluşa keçir. Yəni, siniflər arası izomerlik hadisəsi baş verir. Sonra gəlir alkenlərdə fəza izomerliyi var. Yəni, həndəsi izomerlik. Yəni, onların fəzada quruluşu. Bayaqları adlanmada, mən əgər yadınızdadırsa da, əvvəlki slaytımızda heksenin sis formasını dedim. Həmçinin də həndəsi formada, yəni orada yerləşən radikalların və hidrogenlərin eyni müstəvidə və müxtəlif müstəvidə yerləşməsindən bəhs edir. İndi biz hər birinə ayrı-ayrılıqda nəzər salıraq. Məsələn, birinci gəlir quruluşa görə izomerlik. Yəni, dedim ki, karbon atomlarının yerləşməsinə görə. Yəni, karbon atomları açıq zəncir şəklində və yaxud şaxəli şəkildə yerləşməsinə görə bu olur, bunlarda quruluşa görə izomerlik. Məsələn, birinci verilibdir açıq zəncir şəklində. Açıq zəncir şəklində verildiyinə görə bunu oxumaq üçün nə edirik? Birinci növbədə karbon atomlarının sayına baxırıq. 4 dənə karbon atomu varsa, bu demək butana uyğun gəlir. Bu zaman an şəkilçisi, en şəkilçisi ilə əvəz olunur və oxunur buten 1. Çünki 2 qat rabitə 1. Karbon atomundadır. Sonra biz həmin eyni sayda, yəni ki 4 dənə karbon atomu və demək 4, 7, 8 dənə hidrogen atomunu müxtəlif quruluşda yazırıq. Yəni, biz onu şaxələndiririk. Yenə karbonun sayı eynidir, hidrogenin sayı eynidir, amma quruluşu müxtəlifdir, şaxəli şəklindədir. Ona görə də bu, müxtəlif fiziki və kimyəvi xassələr göstərir. Sonra, məsələn, ikinci dedik ki, iki qat əlaqənin yerinin dəyişməsi ilə, yəni birinci karbonda və yaxud da ki, ikinci karbonda yerləşməsinə uyğun olaraq izomerlik hadisəsini göstərir. Birinci birləşməmizdə buten 1-dir, ikincidə isə buten 2-dir. Məsələn, biz bunu butenin üzərində yox və yaxud da ki, məsələn, propenin də üzərində göstərə bilərik. Yox, əstəfrah, bağışlayın, propen yox, dedik ki, izomerlik hadisəsi butendən başlayır. Məsələn, heksanda göstərə bilərik, oktanda göstərə bilərik və digər yüksək molekulu üzvi birləşmələrdə biz bunu göstərə bilərik. Sonra gəlir bunlarda həndəsi izomerlik. Həndəsi izomerlik nədir? Dedik ki, həndəsi izomerlikdə radikallarla hidrogenin yerləşmə müstəvisinə uyğun olaraq
necə deyim, qeyd edilir, müəyyən edilir. Məsələn, burada əgər fikir versəz ki, hidrogen nədir, atomları və radikallar müxtəlif müstəvdədir. Yəni, hidrogenlər bir müstəvdə yerləşir, radikallar isə digər müstəvdə yerləşir. Ona görə bunlar sis formanı verir və oxunur buten 2. Amma bu birləşmədə isə bu da buten 2-dir. Amma sadəcə olaraq burada trans formadır. Çünki hidrogen və radikallar müxtəlif müstəvlərdə yerləşmə qabiliyyətinə malikdirlər. Ona görə də bunları transforma adlandırırıq. Sonra gəlir siniflər arası izomerlik, məsələn, propen verilibdir. Propendə, məsələn, verilən bu karbon atomları, açıq nədir, atsiklik formada verilən karbon atomlarını biz tisiklik formaya salırıq. Yəni, atsiklik forma tisiklik formaya keçir. Bu zaman müxtəlif xassələr daşıyır. Məsələn, yenə bu quruluşa görədir, məsələn, orada buteni göstərmişdik, quruluşda da yenə həmçinin, görürsünüz, karbon atomları, hamısı, məsələn, penten verilibdir. 5 dənə karbon atomu var, 10 dənə hidrogen atomu var və biz bunları müxtəlif formalarda yazırıq. Müxtəlif formalarda yazdıqda yenə karbon atomlarının və hidrogen atomlarının heç birinin sayı dəyişmir, sadəcə olaraq bunların quruluşu dəyişir, yəni zəncirin quruluşunu dəyişirik. Zəncirin quruluşunu dəyişdikdə iki qat rabitələr görürsünüz, yenə olduğu kimi zəncirdə qalır və bu zaman biz beynəlxalq adlandırma üsulundan istifadə edərək həmin bu karbohidrogenləri adlandırırıq. Adlandıranda nə edirik yenə? Birinci növbədə onları nömrəliyirik. Nömrələdikdən sonra radikalın birləşdiyi karbon atomunun nömrəsini deyirik. 2 metil, 4 dənə karbon atomu olduğuna görə buten 1. Çünki birinci karbon atomunda 2 qat rabitə var. Sonra 3 metil buten 1. Və yaxud da ki, 2 metil buten 2 və beləliklə biz bunların quruluş izomerliyini yaradırıq. Digər bir birləşmədə isə yenə də həmçinin karbonun sayı eyni, hidrogenin sayı eynidir. Sadəcə olaraq burada zəncirdəki 2 qat rabitənin yerinə uyğun olaraq izomerlər yaranır. Yəni, 2 qat rabitədə müəyyən dəyişikliklər baş verir ki, o yerini dəyişir və müəyyən izomerliklər əmələ gətirir. Məsələn, birinci birləşməmizdə, 2 qat rabitə birinci karbon atomunda yerləşdiyinə görə penten 1, ikincidə isə penten 2 və yaxud da ki, digərini yazsaq penten 3, penten 4, bu cür penten 3 demək adlandıra bilərik. Sonra gəlir siniflər arası. Siniflər arası demək izomerlik hadisəsində, indi məsələn biz burada buteni götürmüşük, karbon 4H8 olan karbon nədir, üzvü birləşməni götürmüşük. Məsələn bu üzvü birləşmədə yenə biz onu birinci tisiklik butan kimi adlandırırıq. Tisiklik butan formasında adlandırdıqda, əlbəttə ki, atisiklik forma keçir tisiklik formaya. Bu zaman onun və yaxud da ki, həmçinin buradakı bu tisiklik formaya, yəni ki, radikallı tisiklik formaya keçir. Bu zaman onların fiziki xassəsində, fiziki xassələri dedikdə, yəni onların ərimə temperaturunu nəzərə alsaq və yaxud da ki, qaynama temperaturlarını nəzərə alsaq, bu zaman müəyyən müxtəlif fiziki və kimyəvi xassələr göstərirlər. Bu isə həndəsi izomerlikdir. Həmçinin mən burada onların atomlarının şəkillərini də vermişəm. Demək, burada indi bunların əgər fiziki xassələrinə nəzər salsaq, yəni hər ikisi butan, butendir, yəni ki, İki butenin nədir, sis və transformaların izomerliyi verilmişdir. Amma düzdür, karbonun sayı eynidir, molekul kütləsi eynidir. Sadəcə olaraq onlar müxtəlif xassələr daşıyırlar. Əgər biz bunların adicə qaynama və ərimə temperaturalarına nəzər salsaq, bu zaman görürük ki, transformada olan buten 2 mənfi 138 dərəcə, o 138 tam 19 dərəcə sesidə, ərimə temperaturuna malikdir, amma sis formasındakı buten 2 isə mənfi 105 tam 15 dərəcə C-də ərimə temperaturuna malikdir. Məsələn, bunların əgər qaynama temperaturasına nəzər salsaq, bu zaman görürük ki, transformada olan buten 2 3,7 dərəcə C-də qaynayır, amma sis formadakı isə 0,9 dərəcə C-də qaynama temperaturuna malikdir. Sonra gəlir üzvü birləşmələrin alınması. Üzvü birləşmələrin, yəni etilen sırası karbohidrogenlərin alınması, alkenlərin alınması. Əgər biz onların alınmasına nəzər salsaq,
Ya əvvəlki mühazirələrimizdən yadınızdadırsa da mən qeyd etmişdim ki, bütün üzvi birləşmələr, yəni ki, əsasən də doymuş karbohidrogenlər əsasən neftin tərkibindən alınır. Biz hətta laboratoriyamızda maddələrin təmizlənmə üsullarından biri olan distilə üsulunu keçdikdə də əgər yadınızdadırsa, biz demişdik ki, distilə üsullarının bir növü də fraksiyalı distilədir. Fraksiyalı distilədə əsasən nədə istifadə olunurdu? Neftin tərkibini təmizlənmə üsullarından biri idi. Yəni, hər hansı bir üzvi birləşmələrin, yəni doymuş karbohidrogenlərin müəyyən temperaturaya çatdıqda həmin o neftin tərkibindən fraksiyalı üsulla xaric edilməsi idi. Buna görə də əsasən etinin sırası karbohidrogenlərin alınması ilk növbədə yüksək molekullu, yəni ki, yüksək molekullu doymuş karbohidrogenlərin parçalanmasından alınır. Məsələn, burada mən heksadekanı qeyd etmişəm. Heksadekanın parçalanmasından alınır oktan və okten. Bir dənə doymuş karbohidrogen alınır, bir dənə də doymamış karbohidrogen alınır. Bundan başqa, demək məsələn, burada məsələn verilibdir heksadekan. Məsələn, biz götürə bilərik başqa bir karbohidrogeni. Məsələn, əgər orada məsələn götürək C10H22. Bunun parçalanmasına, yəni bunun parçalanmasına bu zaman alınır C5H12, üstə gələk C5H10. Demək bu zaman nə alınır? Heksan və heksin. Bir dənə doymuş karbohidrogen alınır və bir dənə doymamış karbohidrogen alınır. Yəni ki, hər hansı bir doymuş yüksək molekulu karbohidrogendən demək nədir? Doymuş və doymamış karbohidrogeni almaq mümkündür. Bundan başqa, doymamış karbohidrogenlər əsasən doymuş karbohidrogenlərin dehidrogenləşməsindən alınır. Əgər yadınızdadırsa, biz doymuş karbohidrogenləri keçərkən ilk növbədə onların kimyəvi xassəsini yadımıza salsaq, əgər yadınızdadırsa, mən demişdim ki, doymuş karbohidrogenlər yalnız və yalnız əvəz etmə reaksiyasına və dehidrogenləşmə reaksiyasına daxil olurlar. Yəni ki, onların bütün karbon atomunun qolları dolduğuna görə onlar birləşmə reaksiyasına daxil olmurdular. Həmçinin də əgər biz doymuş karbohidrogenləri, məsələn, hər hansı bir doymuş karbohidrogeni, məsələn, burada verilibdir butan. Butanı biz dehidrogenləşdirsək, yəni onun necə deyim, hidrogenin bir dənə hidrogen molekulunu biz xaric etsək, bu zaman doymamış karbohidrogen buten, demək 4 dənə karbon atomu olduğuna görə buten 1 və buten 2 karbohidrogenini, yəni ki, alkenlərin bir nümayəndəsi olan buten 1 və buten 2-ni almaq mümkündür. Əgər siz nəzər salsaq, burada nədir? İki qat rabitənin yerini dəyişmişəm. Amma hər ikisi də buten molekuludur. Sonra, bu oldu əsasən sənayədə. Demək, sənayədə alkenləri bir neftin krekingindən, həmçinin də doymuş karbohidrogenlərin dehidrogenləşməsindən alırıq. Amma laboratoriyada isə biz alkenləri, yəni etilin sırası karbohidrogenləri müxtəlif üsullarla alırıq. Məsələn, hər hansı bir spirtin qatı sulfat turşusunun təsiri ilə, yəni katalizator kimi qatı sulfat turşusunun təsiri ilə 140-150 dərəcə C-də biz etileni ala bilərik. Yəni ki, məsələn, burada biz metil spirtindən istifadə edə bilmərik. Metil spirti istisna olmaqla digər spirtlərdən və yaxud da hər hansı tək məsələn etil spirti yox, digər spirtlərdən də biz istifadə edərək laboratoriya şəraitində alkenlərdən, demək, homoloji sırasında yerləşən hər hansı bir doymamış karbohidrogeni ala bilərik. Sonra bundan başqa gəlir onların halogenli, doymuş karbohidrogenlərin halogenli birləşmələri var. Həmin bu doymuş karbohidrogenlərin halogenli birləşmələrinə biz qələvlərlə, amma qələvlərin spirtdə məhlulu ilə təsir etsək, yüksək temperaturada təsir etsək, bu zamanda biz həmin o doymamış karbohidrogenlərdən, yəni etinin sırası karbohidrogenləri ala bilərik. Məsələn, əgər bu reaksiyaya fikir versəniz, demək burada, bilirsiniz ki, natrium OH bu zaman nə idi? Düzdür, mən əsasən onu kimyəvi xassəsində geniş surətdə izah etmək istəyirəm. Demək, natrium OH demək, parçalanır müsbət yüklü və mənfi yüklü hissəciklərə. Müsbət yüklü natrium mənfi yüklü bromla birləşir və OH qrupu, mənfi yüklü OH qrupu isə metil qrupundakı hidrogenin biri ilə birləşərək iki qat rabitəli birləşməni, yəni etinin sırası karbohidrogenləri əmələ gətirirlər. Bundan başqa, demək,
həmin bu doymuş karbidrogenlərin halogenli birləşmələrinə biz metallarla, sinklə, magnezyumla və digər metallarla təsir etməklə, yəni onları dehalogenləşdirməklə də biz etilen sırası karbidrogenləri ala bilərik. Yəni bunların hər birini biz inşallah auditoriyada, laboratoriya şəraitində biz etilen sırası karbidrogenlərini ala bilərik. Sonra gəlir etilen sırası karbidrogenlərin fiziki xassələri. Əgər biz bunların fiziki xassələrinə nəzər salsaq, görərik ki, doğrudan da homoloji sırada yuxarıdan aşağı gəldikcə, yəni karbon 2-dən karbon 4-ə qədər olan karbohidrogenlərin hər biri qaz halındadır. Karbon 5-dən karbon 18-ə qədər olan karbohidrogenlərin hər biri maye halındadır. Karbon 19-dan sonra gələn nədir? Karbohidrogenlərin hər biri isə bərk halda olan karbohidrogenlərdir. Etilen sırası karbohidrogenlər rəngsiz, iysiz, havadan bir qədər yüngül qazdırlar. Əsasən etilenin ərimə temperaturu, demək mənfi 169,2 dərəcə Selsiyə bərabərdir. Qaynama temperaturu isə mənfi 103,7 dərəcə Selsiyə bərabərdir. Bundan başqa, əgər yadınızdadırsa, mən keçən dərsimizdə demişdim ki, üzvü birləşmələrin hər biri suda çox pis həll olur. Yəni, üzvü birləşmələr, yəni üzvü maddələr ən çox üzvü həll edicilərdə həll olurlar. Yəni, onların suda həll olma qabiliyyəti pisdir. Bundan başqa biz əgər bunların fiziki xassələrini cədvəl şəklində qeyd etsək, yəni cədvəl şəklində baxsaq, yəni ki, molekul kütləsi artdıqca bunların ərimə temperaturu artır və bir müddətdən sonra sabit qalır. Sonra qaynama temperaturu da həmçinin molekul kütləsi artdıqca artır, bir müddətdən sonra sabit qalır. Molekul kütləsi artdıqca bunların sıxlığı daima artır. Sonra molekul kütləsi nə qədər artsa da, istər hidrogen olsun, istər karbon olsun, bu hər hansı bir istər necə deyim, bir uzun zəncir olsun, şaxəli zəncir olsun, yəni yüksək molekulalı üzvü birləşmələr, alkenlər olsun, onların tərkibindəki karbonla hidrogenin kütlə payı dəyişməz qalır, yəni sabit vəziyyətdə qalır. Bundan başqa, bunların hər birinin tərkibində olan karbon atomunun hidrogenə olan nisbəti 2-nin 1-ə olan nisbəti kimi qeyd edilir. Sonra bütün üzvü bir, yəni alkenlərdə, etilen sırası karbidrogenlərdə karbonun oksidləşmə dərəcəsi mənfi 2-yə bərabərdir. Yəni molekul kütləsindən asılı olmayaraq, yəni molekul kütləsi nə qədər artsa da, onların da hər birinin karbonun oksidləşmə dərəcəsi mənfi 2-yə bərabərdir. Sonra molekul kütləsi artdıqca karbon nədir, alkenlərin izomerlərinin sayı kvadratik artır. Yəni bu parabola olduğuna görə onların izomerlərinin sayı kvadratik olaraq artır. Sonra gəlir həmin bu alkenlərin, yəni etilen sırası karbohidrogenlərin kimyəvi xassələri. Etilen sırası karbohidrogenlər doymuş karbohidrogenlərdən fərqli olaraq müxtəlif kimyəvi xassələr göstərirlər. Əgər yadınızdadırsa, dedik, doymuş karbohidrogenlər yalnız əvəzetmə reaksiyasına daxil olurlar və düzdür, bütün üzvü birləşmələr, mən sizə ilk mühazirəmizə qeyd etmişdim ki, bütün üzvü birləşmələr yanma reaksiyasına daxil olurlar. Yəni, bütün üzvü birləşmələr yanır və sonda karbon qazına və su molekulasına çevrilirlər. Bundan başqa, etilen sırası karbohidrogenlər isə ilk növbədə hidrogenləşmə reaksiyasına daxil olurlar. Yəni, etilen sırası karbohidrogenlər hidrogenləşərək doymuş karbohidrogenlərə, yəni alkanlara çevrilirlər. Sonra onlar halogenləşmə reaksiyasına daxil olurlar. Necə ki, əgər yadınızdadırsa da doymuş karbohidrogenlər də həmçinin halogenləşmə, necə deyim, halogenlərlə təsir etdikdə əvəz etmə reaksiyasına daxil olurdular. Həmçinin də doymamış karbohidrogenlər halogenlərlə birləşir, dehalogenli alkenlər əmələ gətirirlər. Sonra həmçinin demək alkenlər hidrohalogenlərlə də reaksiya daxil olma qabiliyyətinə malik olurlar. Sonra su ilə, yəni hidratlaşma reaksiyasına daxil olurlar. Bundan başqa onlar hidratlaşma reaksiyasına daxil olduqdan sonra, yəni hidratlaşma reaksiyasına daxil olub spirtlərə əmələ gətirirlər. Amma oksidləşdiricilərin köməkliyi ilə, yəni kalium permanganatın təsiri ilə və yaxud da ki, digər oksidləşdiricilərin təsiri ilə onlar hidratlaşma reaksiyasına daxil olurlar və bu zaman ikili spirtlər və yaxud da ki, diolları əmələ gətirirlər. Sadəcə olaraq alkenlərdə oksidləşmə reaksiyası iki cür gedir. Bir var oksidləşdiricinin təsiri ilə, yəni ki, kalium permanganatın təsiri ilə. Bir də var ki, oksigenin
özüyünə necə deyim təsir etməklə, oksigenin özü ilə təsir etdikdə, burada katalizatorlardan necə deyim istifadə etdikdə, məsələn, əgər oksigenlə təsir edirik və gümüş katalizatorundan istifadə edirik, bu zaman etilen glikol alınır. Amma misdən, dəmirdən istifadə etsə katalizator kimi, bu zaman sirkə aldehidi əmələ gəlir ki, həmin o sirkə aldehidindən sirkə turşusunun alınmasında istifadə edilir. Bundan başqa, doymamış karbohidrogenler, etilen sırası karbohidrogenlerin her biri D hidrogenleşme reaksiyasına daxil olurlar ki, bunlar da alkinlere əmələ gətirirler. Yəni bizim gelecek dersimiz olan asetilen sırası karbohidrogenleri əmələ gətirirler. Sonra etilen sırası karbohidrogenlerin her biri polimerleşme, yəni öz-özü ilə birləşib polimerleşerek polimer reaksiyasını əmələ gətirirler. Yüksək molekullu polimerleşme reaksiyasına daxil olurlar. Məsələn, burada mən hidrogeni qeyd etmişəm. Yəni ki, hər hansı bir doymamış karbohidrogeni biz götürsək, məsələn, mən burada etileni götürmüşəm. Biz isə propilenə nəzər salaq. Məsələn, biz bunu hidrogenləşdirdikdə, bu zaman nə edir? Hidrogenləşmə iki qat rabitə qırılır və doymuş karbohidrogenə çevrilir. Propilen propana çevrilir. Yəni, doymuş karbohidrogen əmələ gəlir. Sonra, İkinci halogenləşmə reaksiyası, məsələn, burada verilibdir etilen. Əgər nəzər salsaq biz keçən dərsimizə, yəni doymuş karbohidrogenləri mən sizə keçərkən, dedik ki, doymuş karbohidrogenlər xlorla, xlorla reaksiya daxil olurlar. Əgər yadınızdadırsa, mən dedim ki, sonda da karbon xlor 4, yəni tetraxlor, metan, belə bir birləşmə, karbon deyən belə bir birləşmə alınır ki, hətta mən sizə sual vermişdim ki, ilk dəfə hansı Azərbaycan alimi bu birləşməni almışdır. Əgər yadınızdadırsa, demək, həmin bu karbon-xlor 4 birləşməsini alan bizim kafedranın adını daşıyan Yusif Məmmədəliyev, görkəmli Azərbaycan alimi Yusif Məmmədəliyev almışdır. Düzdür, biz də indi hal-hazırki devrə nəzər salsaq, görərik ki, doğrudan da mən sizə bu element haqqı, bu maddə haqqında, bu üzvü birləşmə haqqında danışarkən dedim ki, 1920-ci, 1930-cu illərdə, yəni ki, necə deyim, o dünyanın bir böhranında Ümumdünya Səhiyyə Cəmiyyəti bütün dünyaya səs salır və deyir ki, bütün dünyanı yoxucu xəstəlik bürüyübdür. Bu zaman Yusif Məmmədəliyev Elmi Tədqiqat İnstitutunda gənc elmi işçi vəzifəsində çalışır və üzvü birləşmələrlə işləyir. Həmin o üzvü birləşmələrin halogenləşmə reaksiyası ilə məşğul olur. Və bütün dünyaya, demək, səhiyyə cəmiyyəti səs salır ki, elə bir dərman istehsal edilsin ki, bu yoluxucu xəstəliyin qarşısı alınsın. Həmin bu dərmanı istehsal edən Yusif Məmmədəliyev olmuşdur ki, o üzvü birləşməni halogenləşdirir və halogenləşmə reaksiya nəticəsində sonuncu məhsul bilirsiniz ki, karbon xlor 4 alınır ki, həmin bu karbon xlor 4 çox güclü dezinfeksiya edici bir maddədir ki, o bütün dünyanı lərzəyə salan xəstəliyin qarşısını almışdır və beləliklə Yusif Məmmədəliyev öz elmi işini buna uyğun olaraq müdafiə etmişdir. Sonra düzdür, Yusif Məmmədəliyevin, məsələn, düzdür, indi mən tətbiq sahəsində izah edəcəyim onu, yüksək oktan ədədinə demək, malik olan yanacağın istehsal edilməsidir. Həmçinin demək, yanacaqdan danışmamışdan öncə mən indiki hal-hazırki devrimizdə, yəni düzdür, bizdən, necə deyim, səhiyyə, bütün dünya, necə deyim, o car çəkir ki, hər gün gigiyenik qaydalara riayət edək. Mən də, necə deyim, ən böyük arzum budur ki, bizim elmi tədqiqat institutlarımızda çalışan o gənc elmi işçilərdən ən böyük xahişim bu olar ki, bəlkə onlar da Yusif Məmmədəliyev kimi hər hansı bir, necə deyim, üzvü birləşməni icad edəcəklər ki, bu, necə deyim, o koronavirusun qarşısını alan dərmanlardan biri olacaqdır. Yəni, mən ilk növbədə üzümü gənclərə tuturam. Çünki, biz siz necə, yəni gənclərin məntiqi fikri ondan sonra yəni o boş vaxtlarını boş yerə sərf etməsinlər, elmə sərf etsinlər. Yəni boş vaxtlarında nəsə öyrənsinlər, nəsə necə deyim, o boş vaxtlarından istifadə etsinlər. Bəlkə bu zaman sizin içərisinizdən hansısa bir Yusif Məmmədəliyev kimi bir alim çıxacaqdır ki, bu xəstəliyin, bu virusun qarşısını ala biləcəksiniz. Sonra demək, həmin bu doymuş karbohidrogenlər kimi də, həmçinin də alkenlər də
alkenlər də demək halogenlərlə, yəni ki, məsələn, xlorla, bromla reaksiya daxil olaraq doymuş karbidrogenlərin halogenli birləşmələrini əmələ gətirirlər. Məsələn, biz burada etanı vermişik. Etandan başqa, məsələn, biz buteni götürə bilərik. Butenə də həmçinin biz, məsələn, bromla və yaxud da ki, xlorla təsir etdikdə, bu zaman iki qat rabitə qırılır, iki qat rabitə qırılaraq brom molekulası, brom atomu həmin üzvü birləşməyə birləşir və butanın halogenli birləşməsini, yəni doymuş karbidrogenin halogenli birləşməsini əmələ gətirir. Bundan başqa, tək məsələn bromla deyil, yəni halogenlərlə deyil, həmçinin hidrohalogenlərlə və yaxud da ki, məsələn, burada mən qeyd etmişəm, məsələn, etilen molekulası olmasın, məsələn, heksin olsun və yaxud da ki, hepten olsun və yaxud digərləri birləşmələr olsun ki, onlara hidrohalogenli birləşmələrlə təsir etdikdə də bu zaman doymuş karbidrogenlərin halogenli birləşmələri əmələ gəlir. Sadəcə olaraq burada əsas sən radikal mexanizmdən və elektrofil mexanizmdən istifadə olunur ki, mən onu qabaqdakı slaytımızda izah edəcəyəm. Sonra alkenlər, məsələn, hidratlaşma reaksiyasına daxil olurlar, yəni su ilə, katalizatorun təsiri ilə reaksiya daxil olurlar və bu zaman spirtlər əmələ gəlir. Sadəcə olaraq, düzdür, burada birli spirtlər, məsələn, etil spirtə əmələ gəlir, amma biz bu, necə deyim, tək su ilə təsir etməsək, yəni oksidləşdiricilərin təsiri ilə təsir etsək, yəni kalimper manganatdan istifadə etsək və yaxud da ki, digər oksidləşdiricilərdən təsir etsək və bunu biz alkeni oksidləşdirsək, yəni suyun köməkliyi ilə, oksidləşdiricinin köməkliyi ilə reaksiya daxil olsa, bu zaman diollar, yəni ikili spirtlər əmələ gəlir. Bundan başqa, bütün üzvü birləşmələr kimi alkenlər də, etinin sırası karbidrogenlər də yanma reaksiyasına daxil olurlar. Yəni, oksigenlə yandıqda bu zaman küllü miqdarda karbon qazı və su molekulası əmələ gəlir. Sonra, bundan başqa, demək, alkenlər də dehidrogenləşmə reaksiyasına daxil olurlar. Yəni, onlardan bir hidrogen molekulunu xaric etməklə bu zaman asetilen, bizim gələcək dərsimiz olan asetilen sırası karbidrogenlər. Yəni, bunlarda üç qat rabitə var. Bir dənə sig amma iki dənə pi rabitəli birləşmələr olan alkenlər əmələ gəlir. Sonra bütün üzvü birləşmələr kimi alkenlər də bir-biri ilə reaksiya, yəni N sayda alken, etilen sırası etilen, N sayda etilen katalizatorun təsiri ilə bir-biri ilə reaksiya girərək N sayda, yəni ki, yüksək molekulalı polimer birləşmələri əmələ gətirirlər. Bayaqları mən sizə izah etdiyim bu halogenləşmə reaksiyasında, məsələn, burada görürsünüz, bromla təsir etdikdə bu zaman mən dedim ki, sizə bu zaman elektrofil əvəzləmə gedir. Yəni ki, brom molekulası parçalanır. Brom molekulası parçalandıqdan sonra bu zaman müsbət yüklü və mənfi yüklü hissəciklər əmələ gəlir. Necə ki, doymuş karbidrogenlərdə yadınızdadırsa da halogenləşmə reaksiyası ardıcıllıqla, yəni ki, hər hansı bir devir üzrə əmələ gəlir. Burada da eyni qaydada olaraq həmin bu halogenləşmə reaksiyası gedir. Yəni, birinci növbədə brom molekulası parçalanır. Parçalandıqdan sonra bir-bir radikala, yəni ki, etilenə birləşərək və sonda etilenin demək etilenin halogenli birləşməsini əmələ gətirir. Həmçinin də burada məsələn necə deyim halogenlə reaksiya necə gedirsə də hidrohalogenlə də həmin reaksiya baş verir. Sonra bunlarda sadəcə olaraq doymuş karbidrogenlərdən fərqli olaraq demək hidrohalogenlərin və yaxud da ki demək, hidrohalogenlərin birləşmə reaksiyası Markovnikov qaydası var. Düzdür, Markovnikov qaydası, mən burada qeyd etmişəm, 85% özünü doğrulur. Yəni ki, məsələn, 1933-cü ildə Harraş qaydası deyilən bir, demək, Harraş tərəfindən təyin edilmişdir. Yəni, bu qayda, Markovnikov qaydası sona qədər özünü doğrula bilmir. Məsələn, əgər biz burada nəzər salsaq, bilirsiniz ki, məsələn, əgər mən o molekulanı, yəni ki, 3 dənə karbon atomu olan nədir, üzvü birləşməni, məsələn, propeni açıq quruluşda mən yazsam, və
Mən bunu əgər açıq quruluşda yazsam, mən nəyə görə bunu açıq quruluşda yazıram? Yəni burada mən sizə elektron sıxlığını izah etmək üçün. Bilirsiniz ki, karbon və hidrogen atomu arasındakı demək rabitə nə kovalent rabitənin polyar növüdür. Yəni elektronların hər biri hidrogendən karbona tərəf sıxılır. Karbona tərəf sıxıldığına görə, yəni karbon atomuna tərəf sıxıldığına görə bu zaman karbonun ətrafında elektron sıxlığı yaranır. Elektron sıxlığı yarandığına görə o elektronları digər karbon atomuna yönəldir. Burada isə iki qat rabitə olduğuna görə bilirsiniz ki, biri sigma rabitəsidir, biri isə pi rabitəsidir. Yəni burada iki qat rabitə olduğuna görə bu karbonun ətrafındakı elektronlar da digər karbona tərəf yönəlir. Yəni elektron sıxlığı ən çox CH2 qrupunda olduğuna görə, yəni mənfi yükləndiyinə görə, digər karbon atomu isə mənfi müsbət yüklənir. Yəni elektronlar karbon atomundan CH2-yə tərəf yönəldiyinə görə mənfi yüklənir. Bilirsiniz ki, H-brom da və yaxud da ki, H-xlor olsun. Bu zaman nə edir? Elektromənfiliyi güclü olana tərəf elektronlar gedir. Və demək, brom mənfi, hidrogen isə müsbət yüklənir. Və ona görə də müsbət yüklü hidrogen gedir CH2-yə birləşir. Mənfi yüklü brom isə gedir, müsbət yüklü CH-a birləşir. Bu olur Markovnikov qaydası. Amma bəzi birləşmələr var ki, məsələn, düzü bu reaksiyanı biz yazsaq, bu zaman alınır H3 karbon, CH brom, bir də CH3. Bu birləşmə əmələ gəlir. Amma biz həmin bu birləşmələrdə, məsələn, katalizatorlardan istifadə, məsələn, peroksidlərin katalizatorun köməkliyi ilə biz istifadə etsək, bu zaman görərik ki, əksinə olur. Hidrogen birləşir, demək bu birləşmə əmələ gəlir. Demək, brom birləşir CH2-yə, hidrogen isə birləşir CH-a. Yəni, Markovnikov qaydasının əksi gedir. Ona görə də buna xaraş qaydası deyilir. Sonra, bundan başqa demək bu qədər kimyəvi xassələrini sadaladıqdan sonra, düzdür, inşallah biz auditoriyamıza qayıtdıqda, inşallah bu təcrübələrin hər birini laboratoriya şəraitində, yəni heç olmasa ağzı hərəsindən bir dənəsini mən çalışacağım ki, sizə laboratoriya şəraitində onları göstərim. Çünki çox maraqlı təcrübələrimiz var. Məsələn, biz təcrübə şəraitində belə bir qurğunu, ştativə qurğunu qururuq və bu zaman həm biz, demək, necə deyim, alkenlərin, yəni alkenlərin etmen sırası karbidrogenlərin həm alınmasını edirik laboratoriya şəraitində, həmçinin də aldığımız qazın doğrudan da etilen olduğunu yoxluyuruq. Yəni, bu bir növdə analitik kimyaya uyğundur. Yəni, biz həmin bu aldığımızın doğrudan da etilen olduğunu yoxlamaq üçün, yəni havadan yüngül olduğuna görə, biz nə edirik onu? Ağıza aşağı şəkildə hər hansı bir məhlulun və yaxud da suyun içərisinə salmaqla biz orada etilen qazını toplaya bilərik. Bizim bu aldığımız qazın doğrudan da etilen olduğunu sübut etmək üçün bu zaman biz bir qavda bromlu su hazırlayırıq, digər qavda isə kalium permanganatlı su hazırlayırıq. Yəni, hər ikisi də bilirsiniz ki, rənglidir. Bu zaman demək, alınan etilen həm kalium permanganatla reaksiya daxil olur, həmçinin də bromlu su ilə reaksiya daxil olaraq hər ikisinin rəngini tamamilə şəffaflaşdırır. Tamamilə şəffaflaşdığına görə biz doğrudan da, necə deyim, o nəticədə qeyd edirik ki, doğrudan da bizim aldığımız etilenin, etilen sırası karbidrogenlərdən olan etilendir ki, o havadan həm yüngüldür, ağzı aşağı şəkildə toplamışıq, həmçinin də bromlu və kalium permanganatlı suyu rəngsizləşdirir. Sonra gəlir alkenlərin tətbiq sahələri. Bilirsiniz ki, üzvi birləşmələr, mən birinci dərsimizdən sizə izah etdikdə, hətta düzdür, biraz da qileylənmişdim ki, hətta birazdan sonra qidamız da tamamilə sünniləşəcəkdir, polimerlər əmələ gəlir ki. Çünki düzdür, belə götürdükdə, əgər biz nəzər salsaq, sənaye cəhətdən çox səmərəlidir. Yəni ki, polimerlər çox səmərəlidir. Polimer birləşmələrdən, sintetik birləşmələrdən çox yerdə istifadə edirik. Amma belə, necə deyim, o canlı orqanizmamıza nəzər salsaq, yəni maddələr mübadiləsinə nəzər salsaq, bu zaman görürük ki, müəyyən çevrilmələr düz getmir və maddələr mübadiləsi düzgün getmirsə də, düzdür, bu sizdə bioloji, kimya keçənlər onu daha yaxşı bilər. Çünki Kamandar müəllim o qədər gözəl izahat verir ki, bioloji, kimyadan. Yəni, maddələr mübadiləsi insan daxilində, düzgün canlı orqanizmanın daxilində düzgün getmirsə də, bu zaman orqanlarda, necə deyim, lazım olan vitaminləri, mineral maddələri ala bilmir və hüceyrələrdə müəyyən dəyişikliklər baş verir.
Ona görə də düzdür, mən polimerləri buna görə, necə deyim, onların mənfi xüsusiyyətlərini qeyd edirəm. Demək, nəzər salsaq, məsələn, etilen sırası karbidrogenlərdən harada istifadə edirik? Etilen sırası karbidrogenlərdən ilk növbədə etanolun alınmasında istifadə edirik. Etanoldan isə asid aldehidin alınmasında istifadə edirik. Asid aldehidin alınmasından, əsasən sirkə turşusunun alınmasında asid aldehiddən istifadə olunur. Sonra etilendən alırıq stirolun alınmasında. Stiroldan isə biz müəyyən sintetik kauçukların alınmasında. Yəni sintetik kauçukların düzdür. Biz indi gələn dərsimizdə butadiyenlər, yəni diyenlər haqqında keçəndə mövzumuzu butadiyenlərdən məlumat verəcəyik ki, ən yaxşı polimer birləşmə butadiyen 1-3-dür ki, onun əsasən sənayedə daha geniş istifadə edilir. Sonra polistirolun alınmasında, yəni müəyyən disklərin alınmasında istifadə olunur. Sonra etilendən onun halogenli birləşmələri olan dixlor etanın alınmasında istifadə olunur ki, bu dixlor etandan isə etilen glikolun alınmasında və yaxud da ki, vinil xloridin alınmasında istifadə olunur ki, həmin bu etilen glikoldan isə nəqliyyat vasitələrinin yanacaq hissəsinin o şaxtada donmaması üçün bilirsiniz ki, antifrizlərdən istifadə olunur ki, həmin antifrizlərin tərkibində bu etilen glikoldan istifadə edilir. Sonra vinil xloriddən müəyyən, bax bu polivinil xloridin alınmasında. Yəni ki, o borular var ki, indi hal-hazırda bütün hər yerə o borulardan istifadə edirlər ki, onların hər biri poli birləşmələrdir ki, və yaxud da ki, polietilen birləşmələrdən istifadə edilir. Etilen oksidini mən sonda nəyə görə vurğulayıram? Çünki etilen oksidi çox, necə deyim, güclü bir alkenlərə malikdir. Çünki o canlı orqanizma üçün də, yəni bitki heyvan orqanizması üçün çox bir vacib olan birləşmədir. Bundan başqa etilen və onun homologları ən çox yüksək oktan ədədinə malik olan yanacaqların, yəni bu da Yusif Məmmədəliyevin hər bir elmi işidir ki, o bilirsiniz ki, 1941-45-ci illərdə tankların, təyyarələrin daha da sürətlə hərəkət etməsi üçün onlar yaxşı yanacaq istəyirdilər. Bu ilk növbədə bu yanacağı Yusif Məmmədəliyev öz elmi işi olaraq işləyib hazırlamışdır ki, o demək yanacağın tərkibində ən yüksək oktan ədədinə Yusif Mədəliyev nail olmuşdur. Bundan başqa plastik kütlələrin, partlayıcı maddələrin, antifrizlərin, həll edicilərin, yəni üzvü həll edicilərin alınmasında da etilen sırası karbidrogenlərdən istifadə edilir. Sonra dərman preparatlarının, sintetik liflərin, spirtin, asetonun və s. birləşmələrin alınmasında etilen sırası karbidrogenlərdən istifadə edilir. Sonra propen, məsələn, üzvü sintez üçün mühüm xam maldır. Sonra sintetik benzin və sintetik liflərin alınmasında əsasən bu üzvü birləşmələrdən istifadə edilir. Məsələn, halogenli birləşmələrindən ən çox üzvü həll edicilərin alınmasında istifadə edilir. Sonra hidrohalogenli birləşmələrdə isə yerli anesteziyada həll edicilərin alınmasında, kənd təsərrüfatında məsələn buğdanın ambarda saxlanılması üçün ilk növbədə həmin ambarların dezinfeksiya edilməsində, yəni zərər vericilərdən qorunmasında bu demək o nədir? Alkenlərin hidrohalogenli birləşmələrindən istifadə olunur. Sonra bunların hidratlarından da həmçinin etil spirtin alınmasında, antifrizlərin alınmasında. Bundan başqa etilenin əsas xüsusiyyəti nədir? Etilen bitkilərin böyüməsini tezləşdirir. Yəni onların bar meyvələrinin daha tez yetişməsini təmin edir. Məsələn, əgər bu slayda nəzər salsaq görürsünüz ki, mən burada həm etilenlə təsir edilmiş, məsələn, yarpaq verilibdir. Bu isə nümunə şəklində verilmiş yarpaqdır. Doğrudan da görür ki, məsələn, yarpaqların qocalmasını və yaxud da ki, tez tökülmə və yaxud çiçəklərin tez tökülməsini istəyiriksə də düz onu agronomlar yaxşı bilirlər. Bu zaman etilendən istifadə edilir. Sonra məsələn stres vəziyyətdə olan hər hansı bir bitkidir, quraqlıqdırmı, bataqlıqdırmı və yaxud da ki, məsələn qəfildən havanın dəyişmə prosesidirmi? Yəni bu bilirsiniz ki, agronomlar onu daha dəqiq, daha geniş izah edə bilərlər ki, bu bitkiyə təsir edir. Həmin bu bitkini həmin o stres vəziyyətdən çıxartmaq üçün etilendən istifadə etmək mümkündür. Sonra meyvələrin tez necə deyim, yetişməsi üçün, onların rənglərinin daha yaxşı olması üçün, tez yetişməsi üçün etilendən istifadə edilir. Həmçinin onların ambarlarda saxlanılması üçün, yəni xarab olmaması üçün etilendən istifadə olunur. Sonra bitkilərdə, məsələn, bilirsiniz ki, dişi çiçəklərin formalaşmasında, yarpaqların formalaşmasında, boyun tənzimlənməsində də həmçinin etilendən istifadə edilir. Bundan başqa,
Bitki və yəni canlı orqanizmdə gedən maddələr mübadiləsində bu zaman aralıq məhsul kimi ən çox etilen düzü az miqdarda alınır. Yəni mən bunu xüsusi qeyd kimi qeyd etmişəm ki, yəni bütün orqanizmamızda maddələr mübadiləsi gedən zaman etilen alınır. Sonra etilen bundan başqa dedik ki, meyvələrin yetişməsində daha güclü bir vasitə kimi, yəni ki, dezinfeksiya edici bir vasitə kimi, yəni onların xarab olmasının qarşısını almaq üçün, zərər vericilərdən qorumaq üçün etilendən istifadə edilir. Mənim bugünkü mühazirəm bu qədər. Diqqətinizə görə çox sağ olun. Yəni, hər birinizə ilk növbədə onu arzulayıram ki, ilk növbədə gigiyenik qaydalara riayət edin. İlk növbədə, o, necə deyim, verilən qayda qanunlara əməl edək. Yəni, hər birimiz düzdür evdə oturaq. Amma evdə oturmaqla tələbələrdən artıq dərəcədə xahiş edirəm ki, gününüzü boş yerə keçirtməyin. Düzdür, sağ olsun, İbrahim müəllim bu cür demək onlayn dərslər təşkil edibdir. Yəni, bizim bu keçdiyimiz dərslərdən nəsə bir az da olsa faydalana bilərsiniz ki, düzdür, mən necə deyim, tələbələrimdən gözləyirəm ki, biz auditoriyaya qayıtdıqda və yaxud da ki, onlar o qədər gözəl fikirlərlə, yeniliklərlə qayıtsınlar ki, yəni boş vaxtlarını boş yerə sərf etməyiblər. Sağ olun.